Eli bir arzun olup ki onu hele de unda bilmirsen. Yattaşımı eşelemeyince el çekmeyeceksin. Yok. Fəxrəddin Manafov 2 avqust 1955-ci ildə Xankəndidə çoxuşaqlı ailədə anadan olub. Bir müddət sonra ailəsi ilə Bakıya köçüb. Uşaqlıqdan futbola böyük marağı olub. Çox yaxşı futbol oynayırmış. Hətta yaxın adamları, ailə üzvləri onun gələcəkdə futbolçu olacağını düşünürmüşlər. 16 yaşı olarkən 1971-ci ildə Şərifzadə adına aktyor evində kinomexanik kimi işə düzələn Fəxrəddin bir müddət sonra Almaniyaya hərbi xidmətə yola düşmüşdür. Hərbi xidmətdən qayıdıb sənədlərini Azərbaycan Dövlət İncəsənət İnstitutuna vermiş və 1975-1980-ci illərdə orada ali təhsil almışdır. Tələbəlik illərində 1976-1978-ci illərdə tədris teatrında aktyor kimi fəaliyyət göstərmişdir. 1980-ci ildə ali təhsilini başa vurub aktyorlar evindəki fəaliyyətini davam etdirmişdir. Orada rejissor Vagif İbrahimoğlu ilə tanış olan Fəxrəddin Manafov bir müddət sonra Vagif İbrahimoğlunun quruluşunda Ac Hərflər tamaşasında səhnəyə çıxır. Aktyor müsahibələrinin birində həmin illəri belə xatırlayır. İlk dəfə aktyor evinin foyesində səhnəyə çıxanda o dövrün böyük sənətkarları Mehdi Məmmədov, Şəmsi Bədəybəylini orada gördüm. Onların hamısı bilirdi ki, mən orada işləyirəm. Ancaq birdən-birə Vagifin quruluşunda hazırlanan Ac Hərflər tamaşasında səhnəyə çıxdım. Orada bir neçə sözü olan rol ifa edirdim. Yadımda deyil, ya Mehdi müəllim ya da Şəmsi müəllim dedi ki, Fəxrəddinə deyin səhnədən çıxsın, tamaşa gedir. Onda ətrafdakılar onlara dedilər ki, o tamaşada iştirak edir. Vagif məni səhnəyə belə gətirdi. Bir müddət sonra Fəxrəddin Manafov Vagif İbrahimoğlunun yaratdığı Yux teatrında aktyor kimi fəaliyyət göstərməyə başlayır. Beləliklə, 1989-1993-cü illərdə Yux Dövlət Teatrında aktyor işləyir. Ona ən çox uğur gətirən teatrda hazırlanan Şəhriyar tamaşasında ifa etdiyi Məhəmməd Hüseyin Şəhriyar rolu olur. O vaxt İran səfiri həmin tamaşaya baxandan sonra deyir, Fəxrəddin eyni ilə Şəhriyarın cavanlığıdır. Ancaq həmin illərdə aktyor xeyli çətinlik yaşamış, kasıb həyat tərzi sürmüşdür. Tədris teatrında işlədiyi günlərin birində isə o səhnədə huşunu itirib yıxılır. Həkim yoxlayanda məlum olur ki, aktyorun aclıqdan ürəyi gedib. 1998-ci ildə Slovakiyada yaşayanda atasının ölüm xəbəri gəlir. Qardaşı ilə Azərbaycana gələn aktyor atasını dəfn edəndən sonra anası ilə söhbətləşir. Anası ona deyir ki, atanın ilini verəndən sonra mən də gedəcəm. Aktyorun atasının ölümündən bir il bir ay keçir və anasının ölüm xəbəri gəlir. 1977-ci ildən bu günədək Cəfər Cabbarlı adına Azərbaycan film kinostudiyasında aktyor kimi filmlərə çəkilir. Evləri Köndələn Yar, İşgüzar Səfər, Park, Şeytan Göz Qabağında, Ölsən Bağışlar, Təhminə, Otel Otağı, Drongo, Graf Kristovski, Əlvida Cənub Şəhəri, Hökümdarın Taliyi, Sübhün Səfiri, Mahmud və Məryəm kimi ekran işlərində iştirak edib. Aktyora ən böyük uğuru isə Ölsən Bağışla və Təhminə filmlərindəki rollar gətirmişdir. 1987-ci ildə Azərbaycan SSR-nin əməkdar artisti, 2000-ci ildə isə Azərbaycanın xalq artisti fəxri adlarına layiq görülüb. 2006-cı ildən Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdçüsüdür. Fəxrəddin Manafov gənclik illərində tədris teatrında işləyən vaxt Vahidə adlı xanımla tanış olur. Vahidə xanım da həmin teatrda aktrisa kimi fəaliyyət göstərir. Sonradan məşhur diktorə çevrilən Vahidə xanımla Fəxrəddin Manafov ailə həyatı qururlar. Onların heç bir zaman övladı olmur. Vahidə xanım dəfələrlə aktyora başqa qadınla evlənməyi təklif etsə də, xalq artisti xanımının bu istəyini qətiyyətlə rədd edir. Bir-birlərinə böyük məhəbbəti olan cütlüyün bu sevgisi illərlə davam edir. Fəxrəddin Manafov xanımı haqqında müsahibələrinin birində deyir. Hər bir insanın bir neçə örtülü qapısı olur. Mənim bircə qapım var ki, o qapı Vahidəyə açılır. O qapını açıb nə istədiyimi deyə bilərəm. Təsəvvür et ki, qaranlıq bir güşədir. Mən sadəcə başımı o güşəyə salıb, bütün ağrımı, sevincimi, sirrimi, arzularımı həmin qaranlığa deyə bilirəm.
Hərçənd ki, Vahidə onların hamısını bilir. Mən insani tərəfdən çox peşmanlıq çəkmişəm. Yəni, elə şeylər vardı ki, eləməməli idim. Etmişəm, amma mövqeyim düz idi. Düzdür, Vahidə mənə deyir ki, sən düz etmişsən. Hətta insan kimi də, dost kimi də doğru etmişsən. Amma mənim elədiyim bu günə kimi məni ağrıdır. Vahidə mənim sirli ensiklopediyam, kitabımdır. Onun haqqında həyatım, sevdiyim insan sözlərini demirəm. Bunu demək artıqdır. Çünki bunlar onsuz da belədir. O çox böyük bir qadındır. Mənə çox böyük köməyi deyib. 3 Mart 2021-ci ildə aktyorun həyat yoldaşı Vahidə Manafova uzun sürən xəstəlikdən sonra dünyasını dəyişir. Bu itki xalq artisti üçün ağır olur. O müsahibələrinin birində deyir. Mənim ən böyük yaxınım, böyük ağrı ilə deyirəm ki, dünyasını dəyişdi. Bu, həyat yoldaşım Vahidə xanım idi. Mən hər gün, hər səhər gözümü açanda da, gecə yuxuda da, yatmazdan qabaq da bu ağrını yaşayıram. Fikirləşirəm ki, artıq qəribə bir ömür başlayıb həyatımda. Mən hətta ən yaxınlarıma, anama və atama belə demədiklərimi Vahidəyə deyirdim. Amma artıq bugün bunları deyə biləcək kimsəm yoxdur.